Real'dasız. Bugün futbol üzere Avrupa Şampiyonatının grup mərhələsi çərçivəsində Bakıda ikinci oyun keçiriləcək. Bakı Olimpiyat Stadionunda Türkiyə və Wales millileri üz-üzə gələcəklər. Bu tərəflərin ümumilikdə 7-ci dueli olacaq. Əvvəlki 6 qarşılaşmanın 3-ündə Wales'lər, 2-sində Türkiyəlilər qələbə qazanmışdılar. Bir oyunda qalib müəyyənləşməyib. Komandalar sonuncu dəfə 1997-ci ildə qarşılaşıblar. Fransa 98 Dünya Çempionatının seçmə mərhələsində təsadüf edən oyunlarda Türkiyəlilər rəqibdən 4 xal almağı bacarmışdılar. Cardiff'də reallaşan ilk oyunda ateşkəs pozulmamışdı. Yəni 0-0 hesabı qeydə alınmışdı. İstanbul'da keçirilən cavab qarşılaşmasında isə qapılara 10 top vurulmuşdu və Türkiyə millisi 6-4 hesabı ilə qələbə qazanmışdı. Xatırladaq ki, Türkiyə millisi birinci oyunda Roma'da İtaliya millisinə 0-3 hesabı ilə məğlub olmuşdu. Wales kollektivi isə məhz Bakı Olimpiya Stadionunda keçirilən görüşdə İsveçrə kollektivi ilə bir-birlik bərabərə qalmışdı. Bugünkü oyuna təxminən 30 minə yaxın bilet satılıb, oyunu Portugaliyalı referi Artur Ziyar idarə edəcək. Təxminən saat 8-də başlayacaq oyun, təxminən 9-10'a qalmış yekunlaşacaq. Ümid edirik ki, bugünkü oyunda məhz Türkiyə millisinin qələbəsini də məhz Real TV vasitəsilə bu xəbəri ala biləcəksiniz. Odur ki, Realda qalın, Realı izləməkdə davam edin.